Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Allahümme salli ve sellim ve barik ala abdika ve rasulika Muhammed ve ala alihi ve sahbihi ecmain emma ba'd. İnşallah bugün yani kısa namazın müxtəsər təlimini izah eləmək istəyirəm. Çünkü bazı kardeşler xahiş etdilər ki, yani internet sayfalarında yani çok farklı, müxtəlif yani video roliklər mövcuddur. Yani bazılarında başka cürdür, bazılarında başka cürdür. Ona göre de yani istediler ki, yani kısa yani namazın formasını yani görüntülü şəkildə izah edeyim. Ola bilsin Allah təbarəkə və təala yani baxanlar üçün faydalı etsin. Deməli namazda kardeşler yani ilk görülən iş ayaqların düzgün istiqamətdə olmasıdır. Ayaqların düzgün istiqamətdə olması. Bəziləri ayaqları bu cür aralayırlar. Geniş. Bəziləri yığırlar ayaqları. Bu cürlə. Bunlar hamısı xətadır. Ayaqlar düz. Çinlərin, hər kəs öz çinlərinin ölçüsündə düz qiblə istiqamətində saxlayır. Nə aralayır? Geniş. Nə də ki, yığır. Düz ayaqlar qiblə istiqamətində alınır. Və sonra ayaqlar düz istiqamət alınandan sonra Allahu Akbar. Təkbirin forması. Və təkbir, qardaşlar, təkbirin iki forması var. Yəni Allahu Akbar iki cür olunur. Birinci forması Allahu Akbar bu cürdür. Əllərin, barmaqların ucu bu hissəsi çiyinlərə kimi. Çiyinlər tərəfi. Allahu Akbar. Bu birinci formasıdır. Və ikinci forması bu əllərin yuxarı hissəsi, barmağın ucu qulaqların yanına kimi. Aydın oldu. Yəni birincisi Allahu Akbar çiyinlərə kimi. İkincisi Allahu Akbar biraz yuxarı. Yəni qulaqların yanına kimi. Bəziləri qulaqları vurur əli. Bu cürlə. Bu xətadır, qardaşlar. Bəziləri bu cür edir. Bu xətadır. Bəziləri bu cür edir. Allahu Akbar. Bunlar hamısı düzgün deyil. Yəni təkbirin iki forması var. Allahu Akbar çinləri kimi. Bir də Allahu Akbar qulaqların biraz yuxarı, qulaqların yanına kimi. Və bunlardan ikisindən daha yaxını Allahu Ələm İmam Əhməd və həmçin İmam Şafi və həmçin İshaq Rahimahumullah deyiblər ki, çinlərə qədər olsa daha aqrabdır, yəni daha yəni yaxşıdır ki, təkbir çinlərə qədər olunsun. Necə ki, bunu İmam Əhməd, həmçin İmam Şafi və başqa alimlər, İshaq və s. alimlər buyurublar. Və sonra rükudur, qardaşlar. Rükunun da, daha doğrusu, rükudan qabaq əllərin bağlanması. Yəni, təkbirdən sonra əllər bağlanır. Yəni, əllərin bağlanması sağ əlin, qardaşlar, sol əlin üzərində olması ittifaqdır alim arasında. Alimlər ittifaq ediblər ki, sağ əl sol əlin üzərində olur. Lakin qoyulma tərzində üç cür qoyulma fərqi var. Yəni üç cür qoyulma növü var. Sağ əlin sol əlin üstünə qoyulması. Birincisi ovucu sağ əlin ovucunu sol əlin ovucunun üstünə qoyub sinədə. Sadr deyirlər buna. Sadr da buradan bura qədər olan yerdir. Sadr, sinə. Bu ortada saxlayırsan. Birinci forma sağ əlin, ovucun, sol əlin, ovucun üstə qoyub, sadırda. Sinədə bu cür saxlayırsan. Və ikinci forması biləklə sağ əlin, biləklə sol əlinin biləyin üstünə qoyub bağlayırsan. Və qoyursan sinəyə. Sağ bilək qoyuldu, bağlandı. Qaldı sadırda, sinədə. Və üçüncü forması tam bağlayırsan. Sağ əli, necə bu Sahih Buxarıda varid olub bu formada. Bu üç formasıdır. Yəni bu üçü də sabitdir. Lakin bəziləri burada saxlayır əli. Sol tərəfdə. Bu cür. Bəziləri belə saxlayır. Və bəziləri daha aşağı salır. Yəni bunların qardaşlar heç bir əsası yoxdur. Yəni daha səhih odur ki, əllərin bağlanması üç formasıdır və hansı ki qeyd elədim. Və sonra rükü gəlir, qardaşlar, rükü. Rükü təkbir edəndən sonra gedirsən rüküya. Bəziləri, yəni yol verilən xətalardan, rüküda əlləri burada saxlayır. Fikir verin, burada olmaz. Bəziləri burada saxlayır.
Yəni əlin forması. Bəziləri bura saxlayır. Bəziləri əlini belə saxlayır. Bunlar düzgün deyil, qardaşlar. Bunlar düzgün deyil. Səhih odur ki, rükuda əllər, ovuc, yəni əllər, barmaqlar açıq olur. Barmaqlar açıq və ovuc diz qapaqlarının üzərinə qoyulur və bağlanılır. Ovuc, əllərin ovucu diz qapaqlarının üzərində bu formada və əllər düz. Bu cür nə yox? Əllər düz qalır. Tam şəkildə düz. Yəni bağlanandan sonra əllər tam açılır, qardaşlar. Bu daha səhidir. Və bəziləri rükuda başını bu cür saxlayır. Tam aşağı edir. Bu da səhvdir, qardaşlar. Bəziləri yuxarı qaldırır. Bu da səhvdir. Bəziləri rükuda dizləri bükür. Bu cür. Bunlar hamısı xətadır. Səhv odur ki, diz, ayaq tam açılır. Açılandan sonra ovucun qoyursan diz qapaqlarının üstünə və əl də tam açılır və bel də düz formada dayanılır. Baş nə aşağı, nə də yuxarı. İ'tidal. Yəni orta formada saxlayırsan. Və sonra rükudan qalxanda əllərin qalxması. Rükudan qalxanda qardaşlar, əllər. Bəziləri rükudan qalxanda, yəni Semiyallahu limən həmidə, əlləri qaldırmırlar. Bəziləri rükudan qalxanda əlləri qaldırmırlar. Bu da Hənəfi məzhəbindədir. Yəni Hənəfi məzhəbində, yəni rükudan qalxanda əllər qalxmır. Semiyallahu limən həmidə. Əlsiz. Və bu düzgün deyil. Nə qədər sahabələrdən varid olub ki, yəni rükudan yəni gəlib İbn Omardan, İbn Abbasdan, Əbu Hüreyradan, Abdullah ibn Zubeyrdən, həmçinin gəlib Ənəsdən, həmçinin tabinlərdən, Tavusdan, Mücahiddən, həmçinin bu Abdullah ibn Mübarəkın məzhəbi idi. Yəni onlar gəlib ki, rükudan qalxanda əllər qalxır. Səmiyallahu limən həmidə. Və sonra səcdə. Səcdənin forması, qardaşlar, bəziləri səcdəyə bu cür atılır. Bu cür. Bu cür səcdə etmək xətadır. Bu artıq dəvə kimi dizləri çökməkdir. Peyğəmbər sallallahu aleyhi ve sellem bizə dəvə kimi dizləri atmağı, dəvə kimi çökməyi nəhy edib. Ona görə bu səcdə forması yanlışdır. Bəziləri atır özlərini. Amma səhih odur ki, səcdəyə qardaşlar getməyin iki variantı var. Səcdəyə getməyin iki variantı var. Birincisi, dizlər qoyulur. Sonra əllər. İkincisi, birinci əllər qoyulur. Sonra dizlər. Bunun iki variantı var. Yəni iki variantdan birini etmək olar. Yəni hədislərin ki, hədislərdə ikisi də sabit olub. Necə Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən ikisi də sabit olub. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm əvvəl dizlərini qoyub, sonra əllərini qoyub və başqa hədisdə sabit olub ki, əvvəl əllərini qoyub, sonra dizlərini qoyub. Lakin alimlər ixtilaf ediblər, əfzəli hansıdır? Yəni daha əfzəl hansıdır? Allahu ələm, yəni mənə gəlib çatana görə, necə İmam Malik rahimehullah, həmçə Əvzai, həmçə Şeyx Albani rahimehullah deyiblər ki, əllər birinci qoyulsa daha yaxşıdır, bu sünnəyə uyğundur. Şək yoxdur, yəni ikisi də sabit olub. Yəni əfzəl deyiblər ki, əllərin birinci qoyulmasıdır. Yaxşı. Əllər səcdədə hansı vəziyyətdə olur? Əllər. Bunun iki variantı var. Yəni əllərin səcdədə qoyulmasının, qardaşlar, iki variantı var. Birincisi, əllər qoyulur yaxın və baş qoyulur bunun arasına. Bu cür formada. Bu birinci variantıdır. Yəni əllər yaxın olur və səcdə bu iki əlin ortasına edilir. Və ikinci variantı, əllər açılır çiyinlərin miqdarında geniş formada bu halda. Allahu Akbar. Bu da ikinci formasıdır. Yaxşı, bəs ayaqların vəziyyəti səcdədə. Bəziləri ayaqları bu cür saxlayır. Aralı. Olmaz belə. Bəziləri bu cür saxlayır.
Olmaz belə. Ayaqlar, pəncələr qiblə istiqamətində və tabanlar da yaxın olur. Və sonra iki səcdə arası oturur. Yəni səcdədən Allahu Akbar səcdədən qalxırsan və bəziləri bu cür oturur. İki səcdə arası oturuşunda köpək kimi, yəni köpək oturuşu kimi oturulur. Bu da nəhy edib Peyğəmbər sallallahu aleyhi ve sellem. Səcdədə sol ayaq nizah edəcəm. Sol ayaq bükülür. Sol ayağın üzərində oturursan, sağ ayaq barmaqlar qiblə istiqamətində bu cür oturulur. Və ya iki səcdə arası gəlib xas oturuş İbn Abbasdan bu cür oturardı. İbn Abbas'a sabit olub ki, beynə səcdətin iki səcdə arası bu cür oturuşdur. Bu cürlə. Yaxşı səcdədə oturanda və ya misal üçün təşəhhüdə oturanda və ya iki səcdə arası oturanda əllər harda olur? Əllərin qoyulması. Əllərin qoyulmasının qardaşlar iki cür forması var. Birincisi əllər yəni oturduqdan sonra birinci variantı bura qoymaqdır. Fikir verin. Bura. Baxın. Bükülü. Biraz bükülü formada fəxz deyirlər bura. Dizin üzərinə qoymaq. Birinci variantı. İkinci variantı bu cürdür. Baxın. Əl tam açılır. Əllər bu cürdür. Bəziləri bunun ortasında yer tutur. Belə orta. Yəni nə belə, nə belə orta gətirirlər. Yəni, bu sabit olmuyor. Yəni bunun iki nə variantı var. Ya burada tutacaq və əllər də açılı olur. Yəni bükmürsən barmaqları. Açıq formada qoyursan bura. Ya da bura. Təşəhhüddə də əlləri tərəf edəndə, işarə edəndə buradadırsa bu cür açırsan. Əgər burada saxlamısansa bu cür açırsan. Bu formasıdır. Yaxşı qalır səcdədən qalxanda. Və bir şey qeyd edim. Bəziləri səcdəyə gedəndə, yəni səcdəyə gedəndə yol verilən xətalardandır. Bəziləri oturduqdan sonra əlləri bu cür sürütdüyür. Əlləri sürütdüyürlər. Bu da düzgün deyil. Yəni əllər bəziləri misal üçün səcdədə əlləri bu cür saxlayır. Yəni barmaqları bükür. Və ya belə saxlayır əlləri. Bu hamısı düzgün deyil. Əllər təmkin olmalıdır. Yəni yerə tam şəkildə qoyulmalıdır. Nə bu cür sürüt demək olar, nə də ki səcdədə əlləri bu cür yığmaq. Əllər tam açıq formada səcdədə qiblə istiqamətində dayanmalıdır. Yaxşı, səcdədən qalxmaq forması. Səcdədən qalxanda hesab elə səcdədəsən Allahu Akbar əllər gəlir bura və qalxılır. Və ya misal üçün təkanla qalxmaq istəyirsənsə, yəni əllərinlə, yəni təkan verib qalxmaq istəyirsənsə bunun iki nəfər forması var. Səcdədəsən Allahu Akbar ya əlin içindən təkan verib qalxırsan və ya ovucuları əli sıxırsan bu formada qalxırsan səcdədən. Və sonra qaldı sonuncu rükətdə oturuş qardaş qaydaşlar. Yəni sonuncu rükətdə oturuşun forması. Sonuncu rükətdə oturuş forması qardaşlar 3 cürdür. Yəni axırıncı rükətdə artıq oturmaq istəyirsənsə 3 cür bunun oturuş forması var. Birincisi bu cürdür. Bu cür. Sol ayaq qatdalanır, qoyulur alta və ayaq bu formada qalır. İkinci forması bu cürdür. Bu cür. Bu adətən bu oturuş. Yəni tək namaz qılanda daha çox istifadə eləmək olur. Yəni çünki cəmaatla biraz alınmır. Yəni cəmaata əziyyət verərsən deyə
Bu forma adətən tək klana aiddir. Bu cür. Üçüncü forması sol ayaq sağ ayağın keçir altına. Bu cür. Və bu ayaq barmaqlar qiblə istiqamətində bu cür alınır. Aydındır? Yəni bunu üçü də sabit olub, yəni üç cür də oturmaq olar. Yaxşı, qaldı salamlar. Qaldı salamlar. Salamın forması bəziləri salamı bu cür verir. Salamu aleykum və rahmetullah. Salamu aleykum və rahmetullah. Bu düzgün deyil, qardaşlar. Səhih odur ki, salam olduqca çox fırlanmalısan sağ tərəfə. Hətta arxadakı yanağının ağlığını görsün. Əs-səlamu aleykum və rahmetullah. Yəni, olduqca çox fırlanırsan. Və ya əs-səlamu aleykum və rahmetullah. Fikir verin. Yəni, arxadan yanağının ağlığı görsənənə qədər. Yəni, bəziləri bu cür salam verir. Salamu aleykum. Salamu aleykum və rahmetullah. Bu da düzgün deyil, qardaşlar. Bu qısa, yəni namazın yəni görüntülü forması idi. Yəni Allah ələm, yəni əgər xətalara yol verdimsə Allah təala bağışlasın. Və sallallahu alə nəbiyinə Muhammed və alə alihi və sahbihi əcməin.